Əfqan Muxtarlığı ilə görüşə gedən vəkil Nemət Kərimliyə 16 saylı cəza çəkmə müəssisəsində zorakılıq tətbiq ediblər. Bu barədə vəkil özü məlumat verib. Orada onu 45 dəqiqə gözlətdikdən sonra üzərini axtarmaq şərti ilə buraxmağa razı olublar. Vəkil bununla razılaşmaq istəməsə də gərginlik olmasın deyə sonda razılaşıb müəssisənin işçiləri Nemət Kərimlinin corablarının içinə qədər axtarış aparıblar. Eyni hal görüşdən çıxan zamanda baş verib. Özünü rəis müavini kimi təqdim edən Emin Aldırşas gələrək vəkilin üzərinə axtaracağını deyib. Nemət Kərimli deyir ki, qeydləri oxumaq istəsələr də icazə vermədim. Stat. Axtarışa icazə vermədim. Emin müdaxilə etdi və dedi ki, rəis səni çağırır, qəbuluna gedək. Mən imtina etdim. Emin zorla köynəmin yaxasından dartdı, divara tərəf möhkəm itələdi. Sən kimsən? Bura müəssisədir. Sənə göstərərəm, kimə istəsən şikayət et. Qəsdən skandal yaradıb, qışqıra-qışqıra zorla rəisin yanına aparmaq istədi. İmtina etdim, əlimdəki çantanı zorla əlimdən aldı, içərisindəkiləri stolun üstünə döktü, iki vərəq başqa məhkəmə prosesindən olan və digər şəxsi qeydlərimi götürüb oxudu, sonra rəisə məruzə etdi və sənədləri onun yanına apardı. Məni təxminən 40-45 dəqiqə otaqların birində girov saxladılar, sonradan sənədlərimi verib yola saldılar. Nemət Kərimli yaydığı açıqlamada bazar ertəsi bu barədə rəsmi şikayət edəcəyini də bildirib. Sentyabrın 21-i və 22-sində hava şəraitinin kəskin pisləşməsi ilə əlaqədar Azərbaycan Dövlət Neft Şirkəti təhlükəsizlik tədbirlərini maksimum dərəcədə gücləndirib, bu barədə SOCAR məlumat verib. Bildirilir ki, bütün sahələrdə maarifləndirmə işləri aparılır, açıq hava şəraitində işlər dayandırılıb, tikintilərin və qurğuların təhlükəsiz vəziyyətə gətirilməsi haqda göstərişlər verilib. Zəruri sahələrdə növbəçilik təşkil olunub, hava və dəniz nəqli əhliyyatları vasitəsilə artıq 500-dən çox neftçi təxliyə edilib. Məlumata deyilir ki, mümkün fövqəladə vəziyyətlə əlaqədar mövcud vəziyyət daimi nəzarət altındadır. Dənizdəki bütün neft qaz yataqlarında növbəçi gəmilər və Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə gəmiləri tərəfindən növbəçilik həyata keçirilir. Sentyabrın 22-sində səhər saatlarında hava şəraitinin normallaşması gözlənilir. AXÇP sədrinin müavini Fuad Qəhrəmanlı vəzifəsindən istifa verib, bu barədə o özünün Facebook səhifəsində status yazıb, o statusunda qeyd edir. Bayramda deyilən ittihamlar təhrif olunub. Mən həbs olunmazdan 4-5 il öncə konfliktli situasiya zəminində qısa müddətli ailə daxili münaqişə yaşamışam. Baş verənlərə görə də peşmanam. Həmin vaxt yaşanan gərginlik övladlarımda mənəvi travma yaradıb. Selcanın açıqlaması da bu travmadan doğan emosional reaksiya olub. Selcanın statusunda qeyd edildiyi fikirlərlə bağlı polemikaya girməyi mənəvi baxımdan özümə uyğun görmədiyimdən onunla bağlı gerçək motivləri də aydınlaşdırmağı doğru saymıram. Qeyd edək ki, Fuad Qəhrəmanlının qızı Selcan Yağmur sosial şəbəkədə status yazaraq atasının son 10 ildə ona və anası yazar Zümrüd xanıma işgəncə verdiyini, AXÇP sədri Əli Kərimlinin də bu vəziyyətdən xəbərdar olduğunu qeyd edib. O bildirib ki, bütün bu işgəncələrin nəticəsi olaraq atasından imtina edir. Fuad Qəhrəmanlının həyat yoldaşı Zümrüd Yağmur və digər qızı Səna Yağmur da ailələrində zorakılıq halları olduğunu təsdiqləyib. Bugün günorta saatlarında Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin gənclik stansiyasında həyəcanlı anlar yaşanıb. Sərnişinlərin Modern AS saytına verdiyi məlumata görə qatar platformaya daxil olarkən tüstülənmə baş verib. Stat. Tüstü vaqonlara dolmuşdu, göz gözü görmürdü, tüstü boğucu idi. Bizi qatardan düşürdülər, sonra metropolitenin əməkdaşları müdaxilə etdi, elə həmin qatarla da yola davam etdik. Metropolitenin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov faktı təsdiqləyib, qatarda tüstülənmə baş verdiyini, sərnişinlərin həmin qatardan düşürüldüyünü deyib. Bəxtiyar Məmmədov tüstülənmənin səbəbini də açıqlayıb. Tüstülənmə hiss edilən qatardan əvvəl yolda sınaq qatarı hərəkət edib, qatarın təkərində kalotka sistemi o tutub. Belə olan halda təkər reysə sürtülüb və tüstülənmə başlayıb. Digər qatar da oradan keçəndə həmin reysdə tüstülənmə olub.
Azərbaycan-Ermənistan dövlət sərhəd təmas xəttində yerləşən dövlət sərhəd xidmətinin sərhəd qoşunlarının Qazax əlahiddə sərhəd diviziyasının sərhəd döyüş mövqeylərinə qarşı düşmən tərəfindən təxribatlar davam etməkdədir. DSİX-ın mətbuat mərkəzinə verilən məlumata görə, sentyabrın 20-sində saat 13:20 radələrində sərhəd döyüş mövqeylərimiz və təminat yollarının salınması ilə məşğul olan ekskavatoru düşmən tərəfindən atəşə tutulub. Düşmən bölmələrinin atəş nöqtələri cavab atəşi ilə susdurulub.